Sabahınız xeyir, yeni günəşlidən. Buralar yeni günəşliyə oxşuyur demişlər. Amma bura bizim məşhur parkovkamızdır. Karoçi, yola çıxıram indi Pensilvaniya ştatına. Los Angeles'dan uşaqlarla reunion eləyirik. Pensilvaniyada görüşəcəyik, sonra New York'a gedəcəyik. Uzun bir səfər olacağı gözlənilir. Heç nə görə başımıza nə iş gəlir. Hal-hazırda yorğunam. Yorğun ya, yuxuluyam, təzə durmuşam. Saat da burada neçədir? 6:49-dur səhər. Deməli, French toast aldım. Belə bagel deyirlər. Bıçaq, onion chive, pendirdi elə bil. Soğan və şeydə də göyərti fason. Ondan yaxıram bunun üstünə. Buna deyirlər, oy. 6 sekund zavtırıqı, səhər saat 7-dir. Aşqarına da nə qədər maşın sürmək olar. Sorry, video biraz qaranlıq alınır. Amma yəni qoydum sidenyanın üstünə. Elə də çəkirəm. Bir çəkənim yoxdur. Sözün əsil bəlasında çəkənimiz yoxdur, qaqa. Qalmışıq çöllərdə. Allah, kameranı rəy getdik. Uzun yoldan sonra biz indi hansı ştatda? Pensilvaniya. Vüqar da buradadır. Mənim Vüqar balıq əti alıbdır. Oy, $30. Xoş oldu. Burada da qaqanız onu yığıbdır. Babının altını gör, qaqanla ayırıb. Allah, mal əti necə lazımdır, kebablıq. Bax, bura bunu qoymuşam, hava şeyin. Ətə dəyib qaraxmasın. Su, mən sənə başa düşdüm. Özün necə sən belə? Sağ ol. Necə köynə, qəşəyə belə, interes nə rəngi cazadır. Səndə nə rəngdir ya? Qırmızıdır. Tut dedin de. Neyse, indi ne inirik? Gedib biraz meyvə tərəvəz alacaq. Buraları bir dənə göstereyim. Bura haradır? Buradır. Doğrudan deyirsən? Deməli, Pensilvaniyadakı bizim bugün gecələyəcəyimiz evi sizə göstərəm. Belə bir dənə şişəni suveniri var, heykəl fason. Ay, burada əzətdə ocaq qalamaq olur yəqin, onun üçündür. Bu evdir. Burada yəqin ötü yox, cücək avalıyırlar. Burada nəsə yəqin heyvan saxlamaq üçündür da. İqtisad, bilmirəm. Burada belə stollar var. Stullar, daha doğrusu. Hamok deyirlər buna. Hamok. O var. Evin özü budur. Sən 100% əminsən burada qalacaq. Şəkillərdə biraz arxasız ad da var da, onun da şəkillə. Deməli, havuzumuz da var. Dəhşət. Dənədədən. Tazik havuzu. Bir dənə arxasına bax. Çünki şəkillərdə arxasız adı belə maraqlı düşmüşdü. Gəyim görəm bunun arxasında nə var? Oba, deyirəm də. Bu evi Airbnb-dən tutmuşuq. Hə, burada belə batuç var. Hə, buranı deyirdim bax. Səhə, batucun üstündə tullanıb düşmək olar. Düz meşənin qırağı. Sadəcə ama kef edir də, bu evin yəsi partladır. Vüqardan soruşum, neçə tutmuşdu bu evi? Bilmirəm, indi onu soruşum, maraqlı olanlara da deyim də. Bura nə qədər verdin, müəllim? Günü $297, gecəsi $300, bütün bu ev. Ama yəsi verir, bana orada evi gələn kökün olacaq ora. Hə, hə, yatmağa. Arxasında hələ görəsən, tullamağa batucad var. Evin yəsi çıxdı. Yeah, we rented this place for Airbnb. Deməli, bayaqdan çəkdiyimiz ev cəmaatın evi idi, başqasının. Bizim ağıllı Vüqar 538-dir bura. 518-də gedib. Mənim navigator səhvdir yəni. Hələ deyirsən 538, orada da eşşəyə boyda 518 yazılmışdı. Acamatın evi idi də, yəni karoçu paraşa çıxdı o. Bizim qalacağımız ev budur. Səni mən nə deyim, ayı qaçsan? Trailerimiz var. Zarfat eləm, bu bizə aid deyil, amma evin yəsini deyəkin. Ya bunu çəkə bilərik də daha rahat. Gəlib qovma, söydü batırdı kişi. A, kişi çıxdı ki, nə istəyirsiniz? Dedim, hə, bura Airbnb-dən gəlmiş, deyərək yerin rədd olun, çıxın, gedin, Allah haqqı, kişinin beyni çöndü, söydü elədi. Əslində, haqlıdır da, gəlib elə bil ki, biri əlində kamera, evi çəkir, hə, evi çəkir, qiymət zat deyir, $300 gecəsi zadı. Halbuki adam orada öz üçün yatır da, yəni. Amma bu ev daha qəşəkdir məncə, gəl bura, 100% budur.
ev budur, bu evin arxa həyətidir. Allah ceyran, sən öl. Allah haqqı ceyran. Ayda, bax ceyran var orada, indi gəyirəm onu çəkməyə. Uyda, inana bilmirəm. Təsən məhlə həyətində ceyran var. Şey oynayadma çünkü, sniper oyunu var idi, belə ceyran zad vururdum, bax. Bura baxır. Yaxınına gedəcəm, görüm, qaçmasa çəkəcəm. Hal-hazırda bura baxır, ceyran. Ayda, necə maraqlıdır. Baxır, görsün mən. Narasıyam bunu. Vururam, incidirəm. Halbuki niyyətim prosto onu kameraya çəkməkdir. Ayda, qaçdı. Devam, arxasıyla gedim. Ha, buradadır. Baxın. Ayda, zor. Həyata bax da, məhləndə cüyür ceyran tullanır, gəzir. O ev bizim tutduğumuz evdir və onun arxasında da, yəni, qaçır tullanır özü üçün. Vlog üçün maraqlı bir kadr idi deyə düşünürəm. Heç nə də, indi biz elə bil burada gecələyəcəyik. Buradan 1 saat uzaqlıqda Pocono dağları deyən bir yer var. Ora gedəcəyik, orada kafsad eləyəyik. Əslində, valla elə burada meşədir, burada da yevişmək olar. Qoy görək də, indi o bir uşaqlar da çatsın. Nihatla Elmir, onlar da gəlsin, birlikdə tərpənəcək. Evi bayaq tam göstərə bilmədim. Bu evin arxasıdır. Burada belə yerlənəcək falan. Ayda bayaq nə bir abırsılıq oldu. Bu da belə, burada oturub mangalı eləyirsən. Bonfire deyirlər buna. Deməli, vəziyyəti izah eləyək. Nəysə, deməli biz 538 bilməm nə küçəsində olmalıydıq. 518-ə gedmişdi amma. Və nəticə etibarilə 518 başqa adamın evi idi. O bizi qovdu belə normal sürətdə. Mən deyim ki, halada səhv olub da. Sonra bu götürüb soyumuyub, yolu kəsmişdi. O biri uşaqlar da Elmirlə Nihat da gəldi. Zəng elədilər ki, biri burada yolu kəsir. Polis falan gəlmişdi. Nəysə, biz vəziyyəti izah elədik. Ki, bəs dincəl də heç kimin sənin evində gözü yoxdur. Anlaşılmazlıq olub deyə. Sonra heç nə də, daha qovuşduq. Uşaqlar indi qabaqda o bir maşınla gedir. İndi biz gedirik pikniqə. Ondan əvvəl gedib... Bu nədir? Lamborghini-dir? Karve. Karve. İndi gedirik. Ətimiz falan var, amma çörək yoxdur. Ayda, görən orada çörək var. Çörək olmasa yavan yeyərik də daha. Açığı da, hə. Çörək, xiyar, pomidor, nə bilim, qarqız, bıçağımız da yoxdur. Ola sən götürməliyini, yəməyə bax. Yox, mən götürməliyini. Sən dedin, boşqaplar burada... Yox, dedi ki, dedi mənimlə ətsal götürüm, qutarız getdi. Bıçaq da yoxdur. Xoş oldu. Piknik qutarına qaydırılmasa kesincə. Alınmadı piknik. İndi biz Pensilvaniya ştatından New Jersey ştatına keçirik. Deməli, hər şey 1 dollar olan store deyil onda bura. Bura Dollar Tree deyil. Hə, hardan 1 dollar? 10 dollardır. İndi bıçaq hardan tapacaq bilmirəm. Amma buz da almalıyıq 100%. Buzu qoymağa konteynerimiz var. Belə dəmir qablar aldıq. Çörək, lavaş, meksikanski, salfetka, kola. Bundan filka qaşıq. İndi görək nə qədər tutasıdır. Amma olur. Bir hadi, görəlim səni. Nisbətən daha ucuz olmalıdır bura. Sizcə nə qədər eləyəsidir? Komentə yazın, görüm, tutuzdura bildiniz ya yox. Kassada qabaq necə hissdir belə gözləmək? Xoş. Nə mən? Çipsi də ala. Oba. Yox, özümüzə də indi uşaqlar. Amma onunla abur-cubur deyək, qarnımızı dozdurmuyor. Kavab var hələ. Kavaba hələ 1 saatlik yol var yəni. 1 saat yol. Buradan... Sonra da baxır sənə fərazət ver. Hələ piknikə gedəcəyik biz buradan. Şey, piknik marketə. Yəni, görə bizim total nə qədər eləyəcək. Hələ ki, yaxşıdır. 1 dolar, 2 dolar. Ay, nə qədər çıxacaq səncə? Məncə 35 dolar. Səncə? 35 nə də? 20 dolar. Məncə 30. 20? 30. Görək. 4 dolar elə sən məllim kəndə, yəni kolay içməkdə. Hə, 4 dolar, 2 əllim də o. 4 idi. Gözə görək total nə qədər olacaq, mənə maraqlıdır. Nə səndi, yəni 25 dolar, nə qədər? Hamad? 28.87. Mən də 30 demişdim başda, sonra ama dedim. Sən, yox, yaxşı, ödə. Demişdim. Nisiyə söhbətdir. Hə, yəni. Yaxşı, siz tutdunuz. Buz yaddan çıxdı. Bunu deyim ki, belə burada buzda satılır.
Bilmem bizdə Bakıda var ya yox. Bu da bizim şeydir. Açıldı. Cool evdi. Buz da aldıq. 5 dollara. Deməli çox maraqlı bir yerə gəldi. Bura piknik market. Necə gəlir bura? Elə bir zaman. Nədir? Picking. Ha, pickings. Piknik. Sən də ağlıva gələn daysan bayaqda. Sən yazmışsın. Fresh pickings. Yəni burada cəmaət sveji dərif satır da o mənada deyir ki, yəni tazə-tazə qoparılıbdır, dərilibdir, indi hal-hazırda satılır. Xoş oldu. Mən indi o şeyləri sizə göstərirəm. Oyda pomidorun bitləri var. Sonra nektarin, yəni şaftalı. Ay, bu bizə nədir? Cavalı. Ay, şaftalı boyda cavalı olan. Bura bak. Neyse, big plum. Neyse. Yarım çoğusu 2 dolar 40 sen. Bunu da yarım çoğusu 2 dolar 40 sen. Yəqin ki, birinin içində elə yarım. Ha, ay, sağ ol. Burada sarı şaftalardır. Yenə pomidor gözlük burada. Oy, düşdü. Armud. Armudun bir dənəsi 99 sentdir. Bu belə biberdir burada. Acı biber, xiyar. Belə xiyarlar. Kırmızı soğan. Gəlin. Ooo, karpuz. 6.50'dir bir dənəsi. Ha, 1.6'da ama göylə. Belə yam yaşıldı. Bilmiyorum, bizdeki normal şeyler kimi deyil. Say. Şimdi geçirdik. Wow. Ayda rəngarəngdə necə keser. Burada biberlərinizi geçirdik bak. Bu nədir müəllim? Bunlar da yəqin var yenə zat. Alaq gecə çayla içərikdə. Bir şey yoxdur burada, plastik. Aa, içəri var hələ. İçəridə görək. A, çörək var, bir dənə şey burada çörək varıq. Yox, yaxşı deyil. Müəllim, on qoyub şeyin üstündə qızardacaq əşə. Aa, burada təmiz bal var. Suvenirlər falan. Aa, var imiş, hep kimsə, ama burada biraz daha baxa da, elə bir premium sayılır da bunlar. Bazarımızı eləyək, görək başımıza nə iş gəlir. Pomidor 6 dollardır bu, bu biri 6.50, üstünə də yazıb bu. 6.50, belə cavalı, armud, şaxtalı, biber, bir azıb, biri şirin. 2 dənə limon. 3 dənə limon, biri də buradadır. Bura organik olduğuna görə, qarğıdalla, bir də kartoşka görür. Buna nə qədər elədiksən sən? Məncə 50. Məncə də 50 olar. Məncə də. Yaxşı, 47 dollar 50 sen. Bu 47 50 də, sən 50 deyirsən, mən 47 50. Bura organik olduğu üçün, yəni elə bir soruşduq, arvad deyir ki, burada yaxındır da, elə bir 20 dəqiqəli məsafədə olan fermerlərdə onların məhsullarını gətirib burada satırlar. Onların elə bir kontraktları var. Onlardan alaq. Çörəyi də götürək, müəllim, 100%. Bir dənə belə ki, biz aldığımız çörək şəni çörəkdir, bu anda qəşək. Bir dənə də çörək əlavə eləyirik. Deməli, 43, you said 43? 43.86-dur. Yəni, mən bir dəfə daha düzgün yanaşma elədim. Mənim Sabirabad qardaşım. Bunu götürüb, ha, yes, yes. Risit mütləq, çünki biz 4 dəcə almı kəsib yiyəcək. Çağımız, yadımız, hər şeyimiz var, Allaha çox şükür. Gəlmişik də Amerika, gəzirük kartasın. Bircə-bircə. Elə deyil. Nə qarram ki? Deməli, belə bir dilemma yaranıb ki, biz bu piknik area gedək yoxsa evə gedək, məncə şey, evə gedək bəlli bir yer. Ya, indi hal-hazırda piknik eləmək üçün burada area-lar var, Moskavca bəsdir. Uşaqlar təklif elədi ki, piknik area-ya onlar baxıblar, Google Map-dən xoşlar gəlməyib. Amma bilmirik də, biz ön yarğılı deyilik. Oraya indi çatıb öz fikrimizi deyəcəm. Amma hal-hazırdakı mənzərəni göstərmək istəyirəm. Meşənin ortası, qardaşım, qəçirəşdir də. Vav, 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 yavaş sürdüm, nə olur? Dayanmır başın, çəkdi çoxdur. Ağırlığın... Besimiz ağırdır, qardaş. Qəşəm. Oy da, operatordur da məllim yəni. Gedən operator. İndi çataq. Görək orada nə var, məncə qəşək olacaq. Çünki piknik area falan yazılıbsa, dağın orada, həqiqətən, nə məllim? Birinci xəritədə görsənilən yer paraşaydı. Burada amma mən yazılara ilan... Nədir yəni, boş düşmədim, yəni paraşa. Gödürük də, gödürük. Oho, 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 deyəsən maraqlı nəsə? Yox, yox. Yox, yox, yox. Ayda, gələ. Belə mənzərə harada var? Elə buyur. Nə, hanı? Aşağı üçün, Domik bu dəqiqə çox egzotik görsənir. Domikinə, sürəyim əllim, sür, da gəlmişik bura qədər. Üz sür, gedək görək, nə göstərək. Burada maçlı Bakıya necə oturturam, əllim. Mən hər oturduğum maçlı Bakıya satıram. Aa, əllim, zordur, belədir ki. Deyək, qardaş, bir dənə Subaru saxlayıb burada. Allah, gölün qırağı da nə istəyirsən? Aa, su, məzələnirsən.
Və budur! Qələbə, bombadır müəllim. Düz gölün qırağında nə istəyirsən? Valla mən divan kreslo gözləyirdim. Məzələnəsən belə piknik olar. Xoş oldu, həqiqətən. Və budur, udaşla alındı. Piknik area çox qəşəkdir. Mən indi buranı sizə göstərirəm. Bu masaların birində oturacaq. İndi düzdür, buralar belə qəşəkdir olmağına, amma tam o deyil. Amma burada ağzım əyildi. Bu masanın açılan mənzərəsini sizə göstərmək istəyirəm. Dədə! Bax da, yəni, bax. Bəqə, bax. Göy göl, qətreş, nə bilim, hamısı, hamısı. Çox gözəl və onu da deyim ki, bir qəpiksiz, hətta parkingi belə pulsuz. Xoş oldu. Maşını bəlkə verəsən ora. Bu benzinə sos xarabdır, brat, özün ver. Burada belə bir dənə domik var. Hə, bu domik tualetiymiş, yəni açığı. Ay da, necə qəşəkdir. Nama noktu buranın adı. Biz indi deyəsən, burada, yox, biz buradayıq. A, bura gedmək olar, gedib bir şeyə baxarıq, şəlaliyə. Vav, mən çox bəyəndim buranı. Görə indi bizi piknikdə nələr göz... Ə, nazar! Öldürəksən bizi! Burada da belə boş sahədir. Buradan 2 sot torpaq götürmüşəm, əziz izləyicilər. Burada bir obyekt, çay evi, altında da moyka. Videoya çəkin, mamul. Yəni də, indi... Dayandırdım. Sardan çəkmirəm bir şey deyəsən. Sən öl, indi saniyə gedir də hələ. İlin operatoru. Deməli, sağ olsun Nihat. Geçək, dayaqdan çəkmirmiş. Kav yəni, belə deyim də. Kav sənəti, oradan qızar məni söyürüm de, story çəkir. Nə çəkməm də düşünmə, storydə nə olasıdır ki? Amma o suyu qoyarsan fola. Məcbur. Mən burada əsas mənzərəyəm də. Qəşək. Ameno. Ağdamlı oleşin. Qəşək. Oleşiniz, ağdamlı sala. Ağdamlı olmur, brad, ağdamlı doğulurlar. Gələ! Lazım idi. Sən o çiçi bas bəyərəm, 10 dərəcə daha. Oy. Mən belə başa düşürəm ki, bu əcələrin burada heç bir mənası yoxdur. Amerika kəşfi edirsən də bir yerində. Yox da, dedim əlim bulanmazsın. Sonradan gördüm ki, əlim axı heç nəyə təmas eləmir. Qəşək buna bir dənə bilək. Bəli, çəkir müəllim. Bəli, nədir müəllim, buyurun. Hazırda siz bunu... Bəli, nə verirsiniz, realdan edirsiniz yoxsa? Mən medium rare xoşlayam, soçunu da yəni. Tamam o, nə sələm? Sən ha, bomba kimidir, qəşə pişmişsən. Nasıl olsan? Allah bir bində canın sağırsa, qəşə marmok verir. Qəşə, müəllim bloq edirmiş, xəbəriniz yoxdur, sən? Marmok geçdi mi? Yox, marmok. Yox. Hopa. Əziyyəti keçən hamının qadaşına. Sağ sən. Nə bilim, hap mağazında qalacaq. Deyirəm, əsas odur ki, təsbih əlimizdə deyəm. 100%. Bir dənə baxım təsbih ilə qrupunu. Qəşən. Qəş, Məşəddən gəlir. Doğrudan deyirsən, partladın. Allah paraşa! Ağdamlıdır da satırdım ha, gözləyərdim. Hə, mamoğlu, de görüm hələ, sonra nə olur? Gec oldu, mamoğlu, pazarı sonra danışarıq. Nə deyim də yəni? Qəşən. Deməli, evə gəldik, uşaqlar içəri girib belə çox pozitiv reaksiya bildirdilər. Oba, işığı yandıraq da. Sonra deyirsiniz, klinik finiyə çox alırlar. Bu ev böyüdür də, müəllim. Ala, bir dənə kravat burada. Tuvaletin biri burada. Bu necə açaq bu işığı yandı? Bir işıqların hamısı yandırır, $300 pul vermişik. Nə olar üçün verəmə? Bu elə bir yataq otağının biri, hə? Bir dənə kez, kondisioner köhnədir. Ayda, burada... Əməlli plastinalar falan var. Bunların deyəsən iti var. Bu evin yasidir, qızdır. Burada bir itin belə şəkil qoyublar. Burada da həmin itdir deyəsən. Belə qəşəyə şəkillər qoyublar divara. 2 dənəli bir qapı deməli. Bu biri belə açılır. Özümü bu Instagramda ev satan var, onun kimi hiss edərim. Bu da obviously qapısı, yəni ayrı-ayrı açılır. Gördünüz belə. Bu nəsə hamam tuvaletdir. İşığı məncə söndürüm. Yuxarı danışırlar. Kuxuyasıdır. Qəşəyə. Alo. O, nə qəşək otaqdır bu? Bu bir dənə otaqdır, karoçi. Burada belə kondisioner var. Bu, o biri otaqdır. Bu da qəşəkdir. Burada da balaca kondisioner var. Pəncərədən səhər durursan, babat mənzərə. Buyurun, və evin meşəyə mənzərəsi belədir. Orada bayaq ceyran çəkmişdim, özüm önüm. Buradan da keçmişdi bayaq ceyran. Nəfəsiz tutarın axşama kabab edərdik də. Xoş oldu. Bu yerlən çəkdi uşaqlar üçündür. Ya biz də yerlənə bilərik bəlkə. Nihat, bir dənə gəl otur hələ. Çay qəlyan yerdir bura. Çay qəlyan ha. Mən oynayıram. Onun kim oynadı?
Kim oynadı ikini? Kəbir. Vay kəbir. Karoçi uzan iki nəfəs meşəv olur. Onlardan biri divanda yatır. Görək nə olur da. Mən səsə baxım da. Gecə vaxtıdır. İndi bir dənə mangal davam eləyəcək. Ha ha ha, hazır eləyəm oğlum. Qəşən, yürəyəşən indi var. Sonra o marinovat eləyəşən. Ama hala var. Qəşən, gözlürüm. Babşim, gecə davam eləyir. Və qızıl balıq, aşağıda kömür. Bu kömür biraz yandırmaq quruz oldu, açığı. Ama balıqların marinovka elədiyinə görə Zübara da ayrı bir təşəkkürümüzü bildirir. Sevirdi bunu. Oy, bir daha yaxınlaşdı ışığı. Qızıl balıqdı da kəbi. Ay kəbi, qızıl balıqdı bu. Sənin gedişinlə saraldı yetim. Gören soruşur ki o gözəli. Deyirəm gedəndə yaraldı yetim. Bir əsər qalmadı.